COVID-19 virusuna qarşı ölkəmizdə qabaqlayıcı tədbirlər davam etdirilir. Suraxanı rayonu Yeni Günəşli V yaşayış massivində də məndən arxada gördüyünüz kimi dezinfeksiya işləri aparılır. Paytaxtın bütün rayonlarında bu xəstəliyə yoluxma hallarına yol verilməməsi və onun qarşısının alınması, bu sahədə aparılan müvafiq profilaktik tədbirlərin effektivliyinin yüksəldilməsi məqsədi ilə paytaxtdakı yaşayış binalarında, binalardakı ümumi istifadə yerlərində giriş blokları, pilləkənlər, sakinlərin daha çox istifadə etdiyi yerlər, tibbi profilaktik və dezinfeksiya edici tədbirlər aparılır. Suraxanı rayon məzun kommunal təsərrüfat binin balansında 346 bina var. Demək olar ki, 346 binanın 346-sı da dezinfeksiya olunub. Yəni ondan 149 mərtəbə, 50-si 5 mərtəbə, 3 mərtəbə, 1 mərtəbəli olan binalar var. Hamısı dezinfeksiya olunur. Hal-hazırda davam etdirilir, hər gündə nəzarətdə saxlanılır. Buna qarşı biz tədbirliyik, yəni işlər gedir. Daimi insanların getdiyi yerlər, söhbətgahlar, oturduğu yerlər, yerlənəcəklər, konteynerlər, hansı konteynerlər, zibil atılan yerlər, meydançalar, bu girişlərin içi, bloklar, liflərin içi. Yəni demək olar ki, binaya aid nə varsa, məhəllə daxilində nə görürsünüzsə, həmin hissədə dezinfeksiya olunur. Bakı Şəhər Mənzil Kommunal Departamentinin balansında 11.300 bina var ki, həmin binalar rayonlar tərəfindən dezinfeksiya edilib. Bundan əlavə məktəbə qədər təhsil müəssisələrində və 346 bağça dezinfeksiya edilib. Həmçinin qeyd edək ki, 4.352 təhsil müəssisələrində dezinfeksiya işləri aparılıb. Bura həm peşə məktəbləri, həm də ali təhsil müəssisələri də daxildir. Qeyd edək ki, ölkə üzrə tibbi profilaktik tədbirlər mütəmmadi olaraq aparılacaq.